Gürcistanın Mədəniyyət və Abidələrin Müdafiəsi Naziri Quram Odişariya Marneulidə qonaq oldu. Nazir ilk öncə çay evini nəzərdən keçirdi. Çay evi 2013-cü ildə yaranıb. Nazirin səfəri çərçivəsində Marneulinin Kəpənəkçi kəndində Aşıq Kamandarın evinə səfər etmək və onun büstünün açılışı da planlaşdırılmışdı. Nazir həmçinin Aşıq Kamandarın qeyri-rəsmi şəkildə fəaliyyət göstərən ev muzeyindəki qey kitabçasına öz ürək sözlərini də qeyd etdi. Quram Odişariya büstün açılışını şəxsən özü etdi və Gürcü-Azərbaycan dostluğunun əhəmiyyətindən danışdı. Bugün mənim üçün ən yaxşı və əhəmiyyətli günlərdən biridir. Mənə Aşıq Kamandarın 80 illiyi ilə bağlı Tbilisi teatrlarından birində keçirilən tədbirdə iştirak etmək xoşbəxtliyi nəsib olmuşdu. Nəinki iştirak etmək, hətta orada çıxış edərək Gürcü-Azərbaycan dostluğundan danışmaq imkanım da oldu. Bugün çay evində olduq. Orada ilk növbədə Heydər Əliyevin Gürcü-Azərbaycan dostluğu hamıya nümunə olmalıdır kəlmələri ilə rastlaşdım. Hər bir ölkənin kəndi belə münasibəti olarsa heç vaxt müharibə olmazdı. Bugün qeyd etdiyimiz kimi böyük Aşıq Kamandarın yaşadığı bu ev gələcəkdə Dövlət Ev Muzeyi adını daşıyacaq. Bura musiqinin, sevginin, dostluğun məkanı olacaq. Mən böyük sevinclə öz azərbaycanlı dostlarımı buraya dəvət edəcəm. Rokondesi Surtiyer Tobara Ağlı rayonun Kəpənək kəndində Aşıq Kamandarın 80 illik yubileyidir və çox təntənəli keçir bu yubiley. Bu yubiley Gürcüstan Mədəniyyət Naziri Cənab Quram Odişariya da gəlib və bu həyatda Aşıq Kamandar yaşayan həyatında demək büst açıldı və ev muzeyi açıldı. Böyük məmnuniyyətlə keçirildi və nətəri nazir dedi, Cənab Quram Odişariya dedi ki, bugünkü gün artıq Gürcüstanın tarixinə bir rəhli dönüşünə gedəcək. Bugün Mədəniyyət Naziri Quram Odişariya qonağımızdır. Onun gəlməsi Aşıq Kamandarın büstünün açılışı məqsədini daşıyır. Bu isə Gürcü və Azərbaycan xalqlarının dostluğunun göstəricisidir. O həmçinin çay evində də oldu. Belə tədbirləri olduqca alqışlayıram. Bugün Atam Aşıq Kamandarın büstünün açılışı, büstünün qoyulması və açılışı təkcə bizim üçün yox, Aşıq Kamandar ailəsi üçün yox. Borçalı Aşıq Məktəbi üçün, ümumilikdə Azərbaycan Aşıq Məktəbi üçün, Aşıq Sənət üçün çox dəyərli bir gündür. 2007-ci ildən bəri qeyri-rəsmi fəaliyyət göstərən Aşıq Kamandar Ev Muzeyinin bugün Gürcüstan Mədəniyyət Naziri Cənab Quram Odişariya tərəfindən söz verilməsi ki, gələcəkdə Aşıq Kamandarın Ev Muzeyi dövlət statusu alacaqdır. Bu, bizim üçün çox böyük əhəmiyyət kəsb edən bir gündür. Bugün Marneuli Munisipalitetinin İmir kəndində Gürcüstan Milli Muzeyinin baş direktoru David Lorgipanici və Milli Şərab Agentliyinin rəhbəri Levan Davitaşvili eramızdan əvvəl 6-cı əsrə aid olan arxeoloji qazıntılar prosesini nəzərdən keçirdilər. Ekspedisiya zamanı İmir kəndinin yaxınlığında Neolit dövrünə aid olan 4 kənd kəşf edilib. Bunlar Şulaver və İmir təpəsi uçmuş və parçalanmış təpələrdir. Qazıntılar nəticəsində yaşayış binaları, müxtəlif əmək alətləri, qab-qacaq, kənd təsərrüfatı çuxurları və s. kəşf olunub. Tapılan materialların işlənilməsi və botaniki tədqiqatın nəticələri Gürcüstan ərazisində mövcud olan şərab mədəniyyətinin qədimliyini bir daha təsdiqləyir. Arxeoloji qazıntılar gedir və təqribən 8000 il bundan əvvəl olan kəndləri tədqiq edirik. O dövrün kəndləri bir də 60-cı illərdə kəşf olunmuşdu. Bu həmin dövrdür, hansı ki, insan əkinçilik işlərinə başlayıb, yeni bitki növlərindən istifadə edib. Burada da həmin bitkilərin toxumları kəşf olunub. Tədqiqatçılarımızın bildirdiyinə görə, bu dövrdə artıq mədəniyyət formalaşıbmış. Bunu tapıntılar da göstərir. Biz əmin olaraq deyə bilərik ki, bu ərazidə 8000 əvvəl əkinçiliklə məşğul olurlarmış və ilk şərabçılıq yaranıb. Bu beynəlxalq layihədə bizim Amerikalı və Avropalı həmkarlarımız da iştirak edir. Bizim məqsədimiz odur ki, alimlərə göstərək ki, Gürcüstan da əkinçilikdə və şərabçılıqda xüsusi yer tutan ölkələrdən biridir. Bu layihə Bolnisiyə qədər 15 kilometr davam edəcək. Bu, bizim neçə aylıq kommunikasiyamızın nəticəsidir. Muzeyin bu layihəsi uzun zamandır işləmədə idi. Bu, bizim üçün çox vacibdir. Biz alimlər olmadan heç bir şey əldə edə bilmərik. Bunu daha effektli fakt olaraq göstərə bilərik. Ümid edirik ki, elə nəticələr əldə edəcəyik, Gürcüstanın şərabın vətəni olması mövqeyini irəli sürə bilək.
Regional İnkişaf ve İnfrastruktura Nazirinin sözlərinə görə Gürcüstan ve Avropa İnvestisiya Bankı arasında elde olunan razılığın nəticəsi olarak 25 munisipalitet ve 3 şəhərcikdə su təchizatı işleri için Maliyyə Nazirliyi 40 milyon lari ayırıb. Qeyd olunan işleri isə Regional İnkişaf Nazirliyi aparacak. David Narmaniya jurnalistlərlə görüşü zamanı eləcə də regionların inkişafı strategiyasının inkişafı planına da toxunub. Qeyd olunan layihəyə əsasən ümumilikdə 692 layihə aparılır, ancaq onların həyata keçirilməsi 225 milyon lariyə başa gələcək. Onun sözlərinə görə Gürcüstanın 9 regionunun inkişaf strategiyası artıq təsdiqlənib. Regional İnkişaf ve İnfrastruktura Nazirinin bəyanatına görə regionlarda həyata keçiriləcək layihələr fondundan və kəndə dəstək layihəsinin çərçivəsində 8 min lariyə qədər məbləğlə orta və kiçik həcmli infrastruktura layihələri həyata keçiriləcək. Bu haqda David Narmaniya Gürcüstan Hökuməti Açıq İdarəçiliyinin çərçivəsində keçirilən mətbuat konferansında bildirib. Onun sözlərinə görə kəndə dəstək layihəsi proqramı ilə nəzərə alınmış 270 milyon lari dəyərində məbləğlə əvvəlki illərdən yığılmış yerli problemlərin həlli baş tutacaq. Nazirin bildirdiyinə görə, Nazirlik regionlarda planlaşdırılmış infrastruktura layihələrinin həyata keçirilməsini yenə də davam etdirir. Regional İnkişaf və İnfrastruktura Naziri siyasi qrupları və prezidentliyə namizəd olanları regionlarda əhali ilə görüş zamanı qeyri-düzgün məlumat verməkdən uzaq durmağa çağırıb. Onun sözlərinə görə qeyd olunan siyasi qruplar davamlı olaraq müxtəlif infrastruktura layihələrinin dayandırılması haqda məlumat yayırlar. Buna oxşar halların olmaması üçün Nazirlik bütün prezidentliyə namizəd olanlara gələn həftə regionlarda infrastruktura layihələrinin nəzərdən keçirilməsi üçün xüsusi tur keçirəcək.